Bu 1 dollarlıq əskinasdır. Dəyərli 1 dollarlıq əskinas. Bu 1 dollarlıq əskinasın arxasında bir möhür var. Bu möhür Birleşik Штаtların böyük möhürü adlanır. Bucür adlanır. Bu onların möhrüdür. Möhürün arxasında olan isə budur. Birleşik Штаtların böyük möhrünün arxasında olan tək gözlü Promeyda. Bu tək göz günəş tanrısı Reyi təmsil edir. İngilis dilindəki günəş şüası mənasından gələn rey sözü də buradan gəlir. Bu tək göz həmin günəş tanrısı olan Mitraik obrazı təmsil edir. Bu masonik tanrı olan Reydir. 13 ədəd beş güşəli ulduz və siz onların arasını birləşdirsəniz, altı güşəli bir ulduz ortaya çıxacaq. Və görə bu heksoqonal ulduzu götürüb Promidanın üstünə qoysanız, ulduzun təpələri latınca olan yazdakı müəyyən hərfləri işarə edəcəkdir. Buna da anaqram deyilir. Amerika lüğətində anaqrama bucür məna verilib. Anaqram sözün həqiqi mənasını gizlətmək üçün onun hərflərini məqsədli şəkildə qarışdırmaqdır. Siz bu hərfləri əks istiqamətdə qarışdırsanız, əldə edəcəyiniz söz budur. Mason. Birleşmiş Ştatların böyük möhrünün masonlar tərəfindən dizayn edildiyini bucür ortaya çıxarmışıq. Bu gizli mənaların ikonoqrafik araşdırması yalnız şəkillərlə də məhdudlaşmır. Belə iddia edilir ki, Qərb mədəniyyətində ən uğursuz rəqəm olan 13 rəqəmi 1 dollarlıq eksinazda müxtəlif simvollar vasitəsilə gizlədilmişdir. 13 simvolik rəqəminin dəfələrlə təkrarlanmasına işarə edirlər. Qartalın sağ qanadındakı zeytun budağında 13 yarpaq var. Sol qanadında da 13 ox. Qartalın başı üzərində 13 ulduz. Qalxanın üzərində də 13 zoluq. Lələkləri sayın. Görəcəksiniz ki, sol qanadda 32 lələk var. Sağ qanadında isə 33 Bu isə məsələnin sonluqda olan, Shotland ritindəki böyük konseynin müəyyən etdiyi 33 dərəcəyə işarə olaraq başa düşülür. Hansı ki, bu Amerikadakı ən məşhur masonik quruluşdur. Əsas mərkəzi də Vaşinqtonda yerləşir. Əgər baxsanız görərsiniz ki, piramidanın təpəsi tamamlanmamışdır. Təpəsi yarımçıqdır və təpənin üzərindəki göz asılı vəziyyətdedir. Hələ aşağı düşüb oturmayıb. Çünki onlar inanırlar ki, masonik projələrini bitirmədiksə, bu göz aşağı enməyəcək. Aşağıda Novus Ordo Seclorum və yuxarıda Anie Cheftəsi yazılıb. Yəni o bizim layihəmizdən məmnundur. Başqa bir sözlə, onların inandığı tanrıları onların projesindən məmnundur. Bəs bu proyekt nədir? Əsas sual da elə budur. Bu tanrının razı olduğu proyekt nədir? Proyekt sözün həqiqi mənasında dünyanı sekulyarlaşdırmaq, dünyəviləşdirməkdir. Dünyanı tamamilə dini inanclardan qoparıb ayırmaq Proje budur. Ona göre de bel adlanır.